Qarabağ və Şərqi Zəngəzurda yağışlı hava müşahidə olunacaq. Şuşada gündüz 13, Xocalıda 17, Xocaməttdə 19, Qubadlıda 18 dərəcə isti gözlənilir. Ağdamda gündüz saatlarında havanın temperaturu 19, Kəlbəcərdə 9, Ağdərə və Xankəndində 18 dərəcə olacaq. Laçın, Füzuli, Zəngilan və Cəbrayılda yağış yağacaq, şimal-şərqli üstünlük təşkil edəcək. Temperatur 15-19 dərəcə arasında dəyişəcək. Naxçıvan, Ordubad, Culfa və Şərurda hava buludlu olacaq. Az miqdarda yağış yağacağı ehtimalı olunur. Temperaturun 23-24 dərəcə olması gözlənilir. Qərb bölgəsində gün ərzində hava buludlu keçəcək, yağış yağacaq. Gəncədə gündüz 19, Tovuzda 20, Şəmkirdə 18, Qazaxda 21 dərəcə isti müşahidə ediləcək. Şimal-qərb bölgəsində hava buludlu olacaq, cənub-şərq küləyi əsəcək. Zaqatala və Qaxda gündüz 19, Balakəndə 25 dərəcə isti gözlənilir. Şəki, Qəbələ və Oğuzda da yağışlı hava müşahidə olunacaq, cənub-şərq küləyi üstünlük təşkil edəcək. Gündüz saatlarında havanın temperaturu 18-20 dərəcəni göstərəcək. Şamaxıda gündüz 19, Axsuda 21, Qobustan və İsmayalıda isə 18 dərəcə isti qeyd olunacaq. Kürdəmir, İmişli, Şirvan və Səbirabadda hava buludlu olacaq, az miqdarda yağış yağacağı gözlənilir. Gündüz temperatur 23-25 dərəcəni göstərəcək. Goranboy, Bərdə və Tərtərdə 20-21 dərəcə isti müşahidə olunacaq. Gün ərzində Mingəçevir, Yevlax, Göyçən və Ağdaşda hava buludlu olacaq, yağış yağacaq, temperatur 21-22 dərəcəyə çatacaq. Cənub bölgəsində yağış yağacaq, şərq küləyi üstünlük təşkil edəcək. Lənkəranda gündüz 21, Astarada 22, Lerikdə 14, Yardımlıda isə 13 dərəcə isti müşahidə ediləcək. Şimal bölgəsində buludlu hava gözlənilir, şərq küləyi əsəcək. Quba və Qusarda gündüz havanın temperaturu 19, Xaçmazda 23, Seyzəndə isə 21 dərəcə isti təşkil edəcək. Sumqayıtda gün ərzində hava buludlu olacaq, şimal şərq küləyi üstünlük təşkil edəcək. Gündüz temperatur 21 dərəcəyə çatacaq. Paytaxt Bakıda da hava dəyişkən buludlu, yağmursuz keçəcək. Şərq küləyi əsəcək, gündüz saatlarında temperatur 24 dərəcəni göstərəcək. İndi də müxtəlif ölkələrin şəhərləri üzrə hava durumuna nəzər salaq. Təbriz və Urmiyada gündüz 24, Ərdəbildə 15 dərəcə isti qeydə alınacaq. İravanda temperatur 24, Göyçədə 10, Zəngəzurda 11 dərəcəni göstərəcək. New Yorkda gündüz 29, Londonda 19, Pekin və Moskvada 21, İstanbulda isə 23 dərəcə isti müşahidə ediləcək. Bugünün hava durumundan xəbərdar olduz. Çalışın havadan asılı olmayaraq, əhvalınız hər zaman yüksək olsun.